Hello, bugün Planet FM radiosunun qonağıyam. Siz də mənimlə birlikdə gəlirsiniz. Burada sizə qısaca səhər yeməyimi göstərirəm. Yoldaşım da sağ olsun məni bugün tək qoymadı və axır ki uzun probkalardan sonra gəldik, çatdıq. Burada o qədər həyəcanlıyam ki, mənim ilk efir təcrübəmdir. Amma Planet FM-in əməkdaşları sağ olsunlar, məni o qədər gözəl qarşıladılar ki. Sənubər xanımdır, Sənubər Hüseynlidir. Necəsiniz, Sənubər xanım? Hoş geldiniz. Hoş gəlmisiniz. Hoş gördük sizi. Çox sağ olun dəvətiniz üçün. İlk dəfə gedişimiz belə olmuşdu. Turistik viza ilə yoldaşım da mən də. Ayağınızı bastınız Koreyanın paytaxtı Seul şəhərinə və nə gördünüz? Hansı təəssüratlar? Hara getmək lazım? Radioda əsasən Koreya səyahətimdən danışdıq. Burada yaşadığım təəssüratlardan, mədəniyyətdən, yeməklərdən və biraz da K-beauty dünyasından. Aparıcılarla söhbət o qədər səmimi keçdi ki, vaxtın heç necə keçdiyini hiss eləmədim. Mənim üçün çox həyəcanlı və xoş bir təcrübə oldu. Yaxın günlərdə tam videosunu sizinlə mütləq paylaşacağam. Hələlik.